Evet, sualım. ABŞ kəşfiyyatı Hamas'ın İsrail'ə hücumunda İran'ın mümkün rolunu araştırır. Bir çox beynəlxalq ekspertlər müharibənin Hamas'ı dəstəkləyən İrana sıçrayış etməsini istisna etmirlər. Sizcə bu bizə nə vəd edir? Azərbaycan bu qarşıdurmada kimin yanında görürsüz? İsrailin mi? Ya Hamas, Müslüman dünyası və İranın mı? Türkiyə Cumhurbaşqanı Erdoğan'ın İsrailin davranışını tənqid etməsinə sizin münasibətiniz? Əvvəla Hamas tərəfindən İsrailin dinç vətəndaşlarına qarşı çox ağır terror törədilib. Belə deyək də, ammasız, ancaqsız hər kəsin borcudur ki, bu uşaq qatillərinə münasibətdə bir mənalı şəkildə bu hərəkəti pisləsin. Biz hər kəsdən yaxşı bu təcrübəni yaşamışıq. Təqribən Xocalıda baş verənlərə çox bənzərdi. Orada əlbəttə bir yerdə deyil, amma məsələn 3 yerdə elə 560 nəfər dinc insanı öldürüblər. 260 nəfəri musiqi festivalında, daha 2 yaşayış məntəqəsində isə 200 nəfər birində, 100 nəfər birində çoxlu sayda uşaqlar, qadınlar olmaqla əlbəttə ki, bunlar çox pis anti-insani hərəkətlərdir və belə deyək, dövlətindən, millətindən, dini etiqadından asılı olmayaraq belə hərəkətlər pislənilməlidir. İsrailin əlbəttə ki, müdafiə olunmaq hüququ var və İsrail hərbi əməliyyatlar aparır. Amma burada da mən səsimi qoşmaq istəyirəm o mütərəqqi bəşəriyyətə, xüsusilə Avropa Birliyinin və digər beynəlxalq təşkilatların səsinə. İsrail dövlət kimi davranmalıdır və hər şey eləməlidir ki, mülki Fələstinlilər, Qəzza sakinləri kütləvi şəkildə öldürülməsin bu əməliyyatlarda. Bundan ötürü o hər şeyi etməlidir. Çünki necə İsrailli o körpələrin, uşaqların, qadınların, günahsız insanların öldürülməsi insanları dəhşətə gətirir. Eyni dərəcədə Qəzzadakı günahsız uşaqların da öldürülməsi, günahsız qadınların, dinç sakinlərin öldürülməsi də təəssüf yaradır. Ona görə də ümid eləyirəm ki, İsrail hər şey eləyəcək ki və etməlidir ki, deməli orada da başqa bir insanlıq dramı yaşanmasın, hərbi əməliyyatlar edə keçsin ki, mümkün qədər dinc əhali az zərər görsün. Bununla bağlı artıq Avropa Birliyinin də, BMT-nin müvafiq strukturlarının da müraciəti var. Ümid eləyirəm ki, İsrail hökuməti də çalışacaq ki, bunları həyata keçirsin. Münaqişənin genişlənmə perspektivi var mı? Əlbəttə var. Amma mən hiss eləyirəm ki, ABŞ xüsusilə, o cümlədən Avropa Birliyi maraqlı deyil ki, bu münaqişə böyüsün. Əksinə hər şeyi eləyirlər ki, münaqişə lokallaşsın. İndi bir çoxları düşünür ki, ABŞ tərəfindən böyük təyyarə daşıyan hərbi gəmilər Aralıq dənizində İsrail sahillərinə gətirilib. Bu artıq müharibəyə hazırlıqdır, İranın vurulmasına hazırlıqdır. Mən belə düşünmürəm. Əksinə, ABŞ bir tərəfdən qətiyyət nümayiş etdirir ki, üçüncü tərəflər, yəni Hizbullah, İran bu münaqişəyə cəlb olunmasınlar. Cəlb olunsanız mən də buradayam mesajını verir. İsrailə ciddi dəstəyini ifadə edir. Amma o biri tərəfdən mənim müşahidəmə görə ABŞ maraqlı deyil ki, bu münaqişə böyüsün. Mən ümid edirəm ki, o həm İsraillə, həm başqa deməli iştirakçılarla, bu prosesin iştirakçıları ilə danışıqlar aparır ki, münaqişə böyüməsin. Yəni Həmasla İsrailin arasında həll olunsun. Nə Livan, nə İran, nə başqa oyunçular bu prosesə qoşulmasın. Biz də əlbəttə ki, regiondan çox uzaq deyilik və biz də böyük müharibələrin olmağını istəmirik. Böyük müharibələr böyük qan, böyük fəlakət deməkdir. O cümlədən bizim regionumuza sıçramaq perspektivi deməkdir. Kaşı lokallaşsın bu məsələlər. Kaşı lokallaşsın. Qaldı ki, Azərbaycanın mövqeyi ilə bağlı. Azərbaycanda demək olar ki, İslam aləmində bir görünməyən bir hadisədir ki, Azərbaycan cəmiyyətində İsrailə prinsipcə münasibət müsbətdir. Və bunun təsadüfü deyil. Və bu məsələdə yer gəlmişəm. Bu bir neçə məqamdan biridir ki, Azərbaycan və Türkiyə ictimai rəyi burada haçalanır. Azərbaycan ictimai rəyi ilə Türkiyə ictimai rəyi haçalanır. O cümlədən liderlərin münasibətlərində də haçalanma var və bunun obyektiv səbəbləri var. Nədir bu obyektiv səbəblər? Biri ondan ibarətdir ki, bilirsiniz, Azərbaycana qarşı da, Ermənistana qarşı da silah embargosu var. Və biz o mütərəqqi, inkişaf eləmiş ölkələrdən silah ala bilmirik. Onlar hamısı qadağa qoyublar Azərbaycana
silah satmağa. Və belə bir məqamda Türkiyədən sonra ikinci dövlət oldu ki, İsrail bizə demək mütərəqqi, daha doğrusu modern, müasir, dəqiq silahlar satdı, milyardlarla dollarlıq dəqiq silahlar satdı və bizim ikinci Qarabağ savaşında Türkiyə silahlarıyla yanaşı İsraildən aldığımız o dəqiq silahlar bizim itkilərimizi də azaltdı həmin savaşda, həm də qələbəmizi şərtləndirən faktorlardan biri oldu. Əgər İsraildən aldığımız silahlar, hansı ki buna görə erməni lobbisi İsrailə çox təzyiq edib, yəni elə asan da olmayıb, hər kəs bilir ki, erməni lobbisi çox güclüdür və hətta İsrailə də müəyyən məqamlarda təsir eləyə bilir, təzyiq eləyə bilir. Amma İsrail Azərbaycanla əməkdaşlığı seçib, demək ona davam elədi Azərbaycanın silahlandırılmasını. Və bu təbii ki, Azərbaycan cəmiyyətində müəyyən qədər bir minnətdarlıq hissi yaradır. Bu bir faktordur. İkincisi, demək, çox təəssüf ki, Fələstin muxtariyyətinin, xüsusilə də Fələstin Azadlıq Təşkilatı qanadının, Yasir Ərafatla bağlı olan qanadın uzun zaman ermənilərlə və xüsusilə də Daşnak Partiyası ilə sıx əlaqələri olub. Sıx əlaqələri olub. Bilirsiniz ki, Yerusəlimdə erməni məhəlləsi var. Tarixən də neçə əsrlərdir ki, ermənilər orada yaşayır və fələstinlilərlə sıx əlaqədədirlər. O cümlədən yanlış olaraq Fələstin muxtariyyətinin rəhbərləri uzun illər Qarabağ münaqişəsində də bu cür baxıb ki, güya fələstinlilər də öz müqəddəratını təyin edir, Qarabağ da öz müqəddəratını təyin edir ki, bir yanlış yanaşmada ən azı müəyyən hissəsi olub. Hamısı yox, müəyyən hissəsi olub və bu da azərbaycanlılara, belə deyək də, xoş gəlmir. Təbii ki, ermənilərlə Türkiyənin vaxtı ilə savaşı, düşmənçiliyi daha böyük olub. Amma Türkiyənin erməni əhali ilə savaşından çox vaxt keçib. 100 ildən artıq vaxt keçib. Necə deyərlər, o yaralar qaysaq bağlayıb. Amma bizim axırıncı savaşımız hələ heç bir ay olmayıb ki, bizim axırıncı savaşımız keçib erməni silahlı dəstələri ilə. Ona görə də bu mövzuda həssasdır bizim aramızda ki, deməli o Fələstin muxtariyyətinin bir çox liderlərinin vaxtı ilə belə bir yanlış mövqedə olmağı, bu da müəyyən qədər təsir göstərir Azərbaycanla, deməli, İsrailin münasibətlərinə. Bax, bu səbəblərdən, əlbəttə ki, başqa səbəblər də var, mən ən yuvarlaq olanlarını vurguladım. Bu səbəblərdən Azərbaycan cəmiyyətinin digər, deməli, müsəlman ölkələrindən münasibəti fərqlidir İsrailə və ümumiyyətlə, deməli, hesab edirəm ki, yalnız və yalnız dini amilə görə baş verənlərə münasibət özü bir gerilikçi bir yanaşmadır. Deməli, xristiyan düşünsün ki, sən xristiyansan, sən həmişə haqlısan. Müsəlman düşünsün ki, filan kəs müsəlman da ona görə həmişə haqlıdır. Yahudi düşünsün ki, deməli, mənim dindaşım həmişə haqlıdır. Bu səhv yanaşmadır. Deməli, insanlıq baxımından biz yanaşmalıyıq məsələlərə. Və mən bu gün bu barədə danışmağı düzgün saymıram. Çünki ortada bir terror var, o terrorla mübarizə var. Amma perspektivdə hesab edirəm ki, Azərbaycanın da səsi dünya birliyində o səsə qoşulmalıdır ki, hansısa yeni uzun bir mərhələdə bu problemin daimi həlli əlbəttə ki, Fələstinlilərin də dövlətinin yaranmasından keçir. Bunu qəbullanmaq lazımdır ki, böyük bir miqdarda əhalidən söhbət gedir. Bunlar didərgün düşüblər öz torpaqlarından, onlar da eyni torpaqlara iddia edirlər. Yəni, tarix elə gətirib ki, demək bu artıq tarixi mübahisədir, kim daha öncədən orada. Amma fakt budur ki, uzun əsrlər ərzində Fələstinlilər də eyni ərazidə yaşayıblar, İsraillilər də oranı tarixi vətən bilirlər. Ona görə də İsrail dövlətinin mövcud olma hüququ olduğu kimi Fələstinlilərin də özünün bir müstəqil dövlətinin olması haqqı tanınmalıdır. Və yeri gəlmişən BMT-nin vaxtı ilə verdiyi qərar düzgün qərardır. O qərar icra olunmur. Mən hesab edirəm ki, hansısa mərhələdirsəm, bəşəriyyət gəlib çıxacaq o mərhələyə ki, Fələstin müstəqil dövləti də tanınsın, ilk növbədə İsrail onu tanısın və bütün o ərəb dünyasında, o cümlədən regionda İsraili dağıdacağıq, İsrail məhv olmalıdır iddiasında olan müsəlman ölkələri də bu iddialarından əl çəkməlidirlər. Necə yəni, bir dövlət niyə görə dağıdılmalıdır ki? Onun da sənin kimi yaşamaq haqqı var. Ona görə də hesab edirəm ki, perspektivdə bu məsələ iki dövlət prinsipi ilə həll olunmalıdır. Azərbaycan cəmiyyəti isə hal-hazırda heç kimin yanında deyil, öz yanındadır və yeri gəlmişkən İsrailə münasibət də göstərir ki, Azərbaycan cəmiyyəti üçün Qarabağ vətən mövzusu çox həssasdır. Həddindən artıq həssasdır və hesab edirəm ki, İsrailə münasibətin bu dərəcədə fərqli olmağının əsas səbəbi də yuxarıda vurguladığım kimi Qarabağ münaqişəsində İsrailin o bir neçə dövlət var ki, bizim yanımızda olub, onlardan biri olması olub.